بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري وحل العقدة من لساني يفكه قولي Allahumme tahhirni fihi minad danasi wal aqzar wa sabbirni fihi ala kainatil aqtar wa waffiqni fihi lit-taqa vasuhbatil abrari bi'onike ya qurratu aini nasakin amin ya rabbel alamin Allah'ın salamı olsun siz aziz dəyərli müştərim bizi izləyən hər kəsə Allahımıza bir daha sonsuz həmdlər, sənalar olsun ki, yenidən bu mübarək, rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın bərəkətli bir günündə, məs 13-cü günündə bizi qarşılaşdırdı. Yenidən boynumuza minnət qoyaraq, ömürdən möhlət verərək sizinlə qarşı-qarşıya olaraq ilahi çalamları və xüsusilə günün duasının izahını sizinlə bölüşməyə bizə lütf etdi. Bunun üçün Rəbbimizə sonsuz həmdələr, sənalar, şükrəl olsun. Bəli, əziz tamaşaçılar, bildiyimiz kimi bu gün mübarək Ramazan ayının 13-cü günüdür və siz əzizlərimlə bu günün duası haqqında mənsublarımızdan bu günümüzə gəlib əlimizə çatan Duanın şərhi və izahı haqqında danışacağıq. Hər duada, hər günün duasında olduğu kimi, bu günün də duasında biz Allahımızdan bir neçə dua istəyirik. İlk öncə duanın qısaca hərfi xronoloji tərcüməsinə, mənasına diqqət edək və sonra müxtəsər izahla sizin xidmətinizdə olaruq. Allahumma tahhir nafsi min'at-dansi wal-aqsar. Ey mənim Allahım, məni bu gün çirkin əməl və pis işlərdən paç et. Wasabbirni fiha ala kainat al-aqtar. Belə bir gündə qarşıma çıxan hər yaxşı və asan, çətin işdə səbirli, dözümlü olmağı nəsib et v növbəti duamızda 3-cü duamızda və vəfiqni fihi ltuqa və suhbetil abrār bi'unke yaqurratu 'aynil masakin məni təqvalı və yaxşı insanlarla yoldaşlıq etməyə müvəffəq et ey yoxsulların gözünün işığı olan Allah amin ya rabbal bəl, alamin bəli əziz tamaşaçılarımız Biz burada günün duasında Allah'tan 3 dua istedik. İlk öncə Allahumma tehirni fihi mina tenasival aqzar. Bu birinci dua. Ey mənim Allahım, məni bu gün çirkin əməl və pis işlərdən paç et. İkinci duamız: Vasabbirni fihi ala kainatil aqtar. Belə bir gündə qarşıma çıxan hər Asan və çətin işdə səbirli, dözümlü olmaqı mənə nəsib et və 3-cü hissəsində "və səhbetil əbrar bəounə ke yaqrə tə'inil masakin" ey yoxsulların gözünün işığı olan Allah, bu gün məni təqvalı və gözəl, yaxşı insanlarla yoldaşlıq etməyə, dostluq etməyə nəsib etdiyə Allahdan istəyirik. Bəli, əzizlərimiz. Biz 12-ci günün duasında qeyd etdiyimiz kimi, bu ay mənəvi bir aydır deyə bu ayda çalışmalıyıq. Biz özümüzü bütün kiçik və böyük, zahiri və batini çirkinliklərdən, çirkinliklərdən, günahlardan özümüzü qoruyaq. Və elə duada qeyd olunduğu kimi, Allahım, bu gün məni çirkin və pis əməl işlərdən paket təmiz etdiyə Allahdan istəyirik. Odur ki əzizlərimiz, çalışmalıyıq. 11 ayın sultanı olan mübarək bu ayda biz həm zahiri, həm də batini baxımından bütün günahlardan özümüzü qoruyaq. Zahiri və batini günah dedikdə nə anlamı var? Əgər mən bir insanın Misal olaraq haqsızlıq edərək onun malını əlindən alıramsa, qəsb edirəmsə, bu görünən tərəf. Amma mən onun haqqında pis fikirləşirəmsə, düşünürəmsə, bu mənim batını etdiyim günah. Bu əlbətt nümunə misal idi, bunun üçün başqa misallar və nümunələr də çəkmək olar. Və bu ayda çalışmalıyıq biz həm zahiri, həm də batını baxımından özümüzü təmizləyək və parçalaşdıraq. İkinci hissəsində buyurur: "Vasabir nefihi alaka enatil aqdar." Ey mənim Allahım, bu gün mənim qarşıma çıxan asan və çətin işlərdə dözümlü olmağı, səbirli olmağı mənə nəsib et. Baxağın əzizlər. Ola bilər bir insan bir hərəkət edə və ya bir ifadə söyləyə çalışdığımız qədəri biz öz ədəb və əxlaq baxımından özümüzü konturğul etməli və ona ədəb və əxlaqla cavab verməliyik. Bəli, bəzi hallarda elə hədislərdə mənsumlarımızın bizə tövsiyə etdiyi kimi, axmaq insanın elə ən tutarlı cavabı sakit qalmaqdır. Əfzəlü cavabül ahmaq Əs-sükut alay diye hədislərdə belə bir ifadə keçir. Atmaq və nadan insanın ən tutarlı cavabı sakit qalmaqdır. Çünki sənin deyəcəyi o anlamaz və sənin sözlərün qarşısında heç bir müsbət dəyişiklik olmazsa, o zaman sən susmağa daha üstünlük verməlisən. Eyniylə, əgər qarşı tərəf qəzəblidirsə, sən onun qəzəbli emosional halında hər nə desən o qəbul etməzsə, burada səbirlə, təmkinlə dözüm göstərmək və onun qəzəbi keçdikdə, adi bir halda, şəraitdə, adi söhbətdə sən onun səflinə ona izah etmək daha faydalı və daha nəticəverici və qalıcı məsələdir. Burada da Günün duasının ikinci hissəsində Allahdan istəyirik: "Vasabbirni fihi ala kainatil aqdar." Ey mənim Allahım, bu gün mənə qarşıma çıxan bütün işlərdə səbirli, dözümlü olmağı nəsib etdiyə Allahdan istəyirik. Bəli. Səbir mövzusu İslamda ən əhəmiyyətli mövzulardan biridir. Çalışmalıyıq, qarşımıza çıxan bütün məsələlərdə səbir göstərək və Ramazan-ül Mübarəkin də elə insana verəcəyi ən başlıca töhfələrdən biri də səbri öyrətməsidir, səbirli olmasıdır. Baxın, bəzi vaxtlarda bəzi insanlar məngün ərzi, məsələn, çay içmədən dura bilmərəm, qala bilmərəm deyən insanlar 15 saat, 16 saat, bəzi ölkələrdə 20 saat susuz qalırlar. Bu məsələ səbrin göstəricisi deyilmi? İnsanın iradə və əzminin təzahürü deyilmi? Və ya xod bizim elə öz Azərbaycanımızda coğrafi iqlim baxımından 15 saat yarım və ya 16 saat əgər biz susuz qalırıqsa və yaxta xüsusilə məsələn siqaret çəkən insanlar, günərsiz mən misal olaraq da çəkmədən qala bilmərəm deyən insanlar öz nəfslərinin üzərində əqlin hakim olması və iradə möhkəmliyinin əzmi nəticəsində Allahın əmrinə mütəbiq olaraq, Allahın əmrinin icrazısı olaraq bunu nöqtəsindən gəlirlər. Və burada da "Vasabbirni fihi ala kainat al-aqtar" deyərək Allahdan istəyir ki, Allahım, bu gün mənim qarşıma çıxacaq bütün işlərdə, çətinliklərdə özümlü, səbirli, əzimli olmağı mənə müvəffəq et, mənə bu gün bunu öz lütfünlə qarşıma çıxart deyə Allahdan istəyirəm. Və duanın sonuncu hissəsində, yəni 3-cü cümləsində, və fihi li-t-tuqa və suhbetil əbrar. Allahım, bu gün mənə təqvalı və yaxşı insanlarla həmsöhbət olmağı Onlarla yoldaşlıq edib danışmağı nəsib etdiyə Allahdan istəyirik. Baxın əzizlər. Gərək insan elə bir insanla yoldaşlıq, dostluq, qardaşlıq etsin ki, o Allahı ona istiqamətləndirsin və Allahı xatırlatsın, Allahı daima yadəsın. Və ibrətli məsələlərdə də məhz elə o cür insanların sayəsində nəticəsində insanlar vibrat alır və nəticə götürür və çalışmalıyuq, pis insanlardan uzaq olaq. Pis insanlarla dostluq və qardaşlıq etməyək. Hədislərdə məsumlarımızın kalamında qeyd olunub ki, ər-rəfiqu fi məzhabi rəfiq. Dost dostunun yolunda, onun məzhebində, onun fikrində olar deyə söyləyiblər. Əgər onun yanlış bir düşüncəsi fikri varsa zaman zaman vaxtaşırır öz fikirlərini səndə təlqin edərək səni də azdıra bilər səni də o düz yoldan kənarlaştıra bilər ona görə çalışmalıyıq ki biz dahi insanlarla mütəfəkkir insanlarla yoldaşlıq dostluq edək ki onların gözəl dahiyana fikirləri bizdə öz nəticəsini göstərərək bizdə də O cür fikir formalaşsın. Bəzən görürsən, bir yaxşı insan görəndə sənin yoluğun üstü olmasa da yolu ordan salırsan, onunla görüşəsən, onunla həmsöhbət olasan, azından kənardan olsa belə ona baxasan, nəzər eləyəsən, amma şər insanlar, çirkin, pis əməlləri görən insanları uzaqdan görəndə yoluğun üstündə dolanda yolu dəyişirsən istiqaməti dəyişirsən ya qarşılaşanda onunla ayrılmaq üçün müəyyən vasitələr, bəhanələr ortaya gətirirsən. Əgər onunla gedəcəyin yer eyni yerdirsə, yolda sağ ası ola bir məkana, ünvanə, harasa düşərək dükana dönürsən ki, tək ondan ayrılasan, onunla yol getməyəsən. Amma yaxşı, müdrik, dahi insanlar sənin gedəcəyin yol ora olmasa da Amma vaxtın, zamanın varsa yolu ordan salırsan ki, həmin zaman çərçivəsində ondan faydalanasan və bu qaçılmaz, danılmaz bu real bir faktdır ki, belə bir deyim var. Gül dibində, yanında əyləşən oturan insandan da gül qoxusu gəlir. Və əgər misal olaraq ətir dükanına girmişsən, Heç ətirdən istifadə etməmsən, amma biraz qalmışsan. Ordadakı ətrin qoxusu sənə hopar. Çanarlaşanda paltarında da qala bilər. Və bu nəticə ətibarı ilə bu o tərəfdə də mümkündür. Əgər tutaq ki, çirkablı bir yerdə dayanarsansa, həmin orada dayandığın zamanda o çirkab qoxu, ofis qoxu sənin paltarı və bədənünə hopa bilər və nəticədə onun qoxusu yilsin, ətrafda da səninlə yaxından təmasda olanlar da hiss edə bilər. Və yaxşılıq da bu cür, yaxşı insanlar da bu cür. Buyurur: "Və vəfiqni fihi li-t-tuqa və sohbetil-abrarlar. Allahım, bu gün məni təqvalı və yaxşı insanlarla qarşılaşmağı, onlarla həmsöhbət olmağı" Onlarla danışmağı mənə nəsib et bilirsizmi niyə? Bəzən bir insan görürsən ki, tanıyırsan, danışığı, baxışı, fikri ayrı. Amma bir müddət qarşılaşandan sonra görürsən tamamilə dəyişib. Səbəbini soruşanda görürsən bir dostu ilə, bir alimlə, bir ruhani ilə, bir elməhli ilə oturub durub deyə onun nəticəsində bunun ideologiyası, bunun rəftarı, etik qaydalar hamısı müsibətə doğru dəyişib. Amma bəzən bir cəmiyyətdə bunun əksinin də şahid olunmuşub. Görürsən, bir ədəbli, gözəl davranışlı, danışığı yerində olan bir cavan bir müddətdən sonra dəyişilib və ya başqa bir nələrəsə qurşanıb, bəyənilməyən, xoşa gəlməyən işlərin daşıyıcısıdır. Nəticədə kökdə baxırsan, belə bir kəslə dostluq, qardaşlıq edib ki, o monda təsir qoyaraq bunda yaxşılıqdan bir əsər alamət saxlamayib. Ona görə günün duasında biz Allahdan istəyirik ki, və vəfiqni fihi ltuqava sohbetil abrarlar. Allahım, bu gün mənə təqvalı və yaxşı insanlarla dostluq etməyi, qardaşlıq etməyi, onlarla danışıb həm söhbət olmağı nəsib etdiyə istəyirik. Amin ya Rəbbəl aləmin.